Vagonların qapısı bağlandı. Azqa türkləri Orta Asiya və Qazaxıstan çöllərinə sürgün olundular. Bu günlər, bu vagonlar Allah heç kimə göstərməz. Həmən vagonlara məni burdan bindirdilər. Hər bir millətin vətəni var. Amma bizim vətənimiz yoxdur. Çox düşün ki, bu torpaq boşda gül, altında kəfənsiz yatan qəhrəmanlarımız var. Məmləkətin adı başqa, tadı başqa, tuzu başqa.